dəki nəsə saniyədə 5 metr sabit sürətlə hərəkət edir. Bu bir ölçülü fəzada ki sürətdir. Sürət mənfi olsaydı, onda sola hərəkət edərdi. Əgər müsbət olsaydı, sağa hərəkət edərdi. Bizə maraqlıdır ki, delta y yer dəyişməsini ifadə edir. 4 saniyəlik müddətdəki yer dəyişmə nə qədərdir? 4 saniyə ərzində. Yəni t = 0-dan t = 4-ə qədər Bu zamanda fərqimizdir. Bizi araqlandıran bu 4 saniyəlik intervaldır. Buna anlamağın tək yolu nisbətin tərif deyil də rəqəmlərlə ifadəsidir. Yer dəyişmənin zamanına olan nisbətidir. Bu halda zaman haqqında düşünürük. Başqacür yanaşsaq, hər ikisini delta T ilə sürəti vursaq, yer dəyişmənin sürət vurulsun delta T-yə bərabər olduğunu əldə edirsiniz. Hər qurulsun zamanı cəbrdən xatırlaya bilərsiniz. Zaman sadəcə sürətin tərifindən gəlir. Bu, bir kəmiyyətin digər kəmiyyətə nisbətdə dəyişməsidir. Sadəcə bunu tətbiq etsəniz, mənim sürətim saniyədə sabit 5 metrdir və mənim delta t 4 saniyəyə bərabərdir. Vurulsun 4 saniyə. Beləliklə 20 aldıq. Gəlin bunu da məsafənin yer dəyişməsini qeyd etdiyimiz rənglə yazaq. Saniyələr ixtisar gedir. 20 metr. Mənim ümumi 4 saniyədəki yer dəyişməm 20 metr olacaq. Yeni heç nə yoxdur. Uydurma heç nə yoxdur. İndi etmək istədiyim bunu funksiya şəklində ifadə etməkdir. İndi bunu çəkək. Bu mənim sürət oxum. Bu isə zaman oxum. Saniyə ilə ifadə olunacaq. Bu isə metr bölünsəniə ilə 1 2 3 4 5. Bu qədər kifayətdir və sürət üçün də 1 2 3 4 5. Bu misalda sürətimiz sabittir. 5 metr/saniyə. Bu sürətin zamanla olan dəyişməsi. Burda nə etdik? Sadə zamanın dəyişməsini sabit sürətə vurduq. Sadə zamanın dəyişməsini vurduq. 4 saniyədən 0 saniyəyə olan uzunluqdur ki, oxun üzərində qeyd etsək, sabit sürətimizlə zamanı vururuq. Əgər oturacaq ilə Bu hündürlüyü vursaq nə əldə etmiş oluruq? Buradakı sahəni əldə etmiş oluruq. Sahə 20-yə bərabər olacaq. Əgər vahidlə ifadəsinə baxsaq, alışmısınız ki, kvadratın sahəsi eyni vahidlərlə ifadə olunsun. Çünki normalda metr vurulsun metr, kilometr vurulsun kilometr və ya santimetr vurulsun santimetr olur ki, metr kvadratı, kilometr kvadratı, santimetr kvadratı alınsın. Ancaq burada metr bölünsün saniyə vurulsun, saniyə ilə ifadə edirik ki, metr alağ. Ancaq ən ənəmlisi sahənin 20 olmasıdır. Çox sadə misal üçün funksiyada olan sahə zaman ərzində olan dəyişikliyin sürəti olan hasilinə bərabərdir. İndi gəlin yoxlayaq. İndi isə çox intuisiya olacaq. Deyək ki, fərqli sürətimiz var. Gəlin fərqli rəng edək. Deyək ki, sürətimiz var və onu sarı ilə işarələyək. Sürətimizi də daha fərqlətmək istəyirəm. Gəlin deyək, sürət saniyədə 1 metrdir. Zaman isə 0 <= t. O da <= 2. Bunlar hamısı vaxtımızın olduğu saniyələrdir. Digəri saniyədə 2 metr sürət, t > 2-dən. Bu nəyə oxşayacaq? Özünüz qurun və deyin. Məsafədə ümumi dəyişiklik deyək, 5 saniyədə nədir? İlk 4 saniyədəki delta T-ni deyil də bizə ilk 5 saniyədəki lazımdır. Gəlin çəkək. Bu saniyədə 1 metrdir. Saniyədə 1 metr. Bu isə saniyədə 2 metr. Bu mənim sürət oxumdur. Bura isə mənim zaman oxum olacaq. 1, əlbəttə eyni şkalalı deyillər. 3, 4, 5. Bu funksiya necə görünəcək? Mənim sürətim 0-dan 2 saniyədə daxil olmaqla 1 metr/saniyədir. Sonra isə sürət dəyişir. Bir şey bir anda bu qədər sürətləndirə bilməz. Sonsuz bir gücə və ya kütləyə ehtiyacınız olacaq və ya başqa bir şey. Yalnız iki kompleks alıram. Ancaq real olmayan. Sürətim bu qədər artması tipik deyil. Amma gəlin davam edək. 2 saniyədən sonra saniyədə 2 metr sürətlə sabitik İlk 5 saniyə ərzindəki yer dəyişməmiz nədir? Bizə maraqlı olan bu ilk 5 saniyədir. Və ya sualı həll edə bilərik. İlk 2 saniyə ərzində zamanın dəyişməsi 2 saniyə vurulsun 2 saniyə ərzindəki sabit sürətə. Bu isə 2 saniyə vurulsun 1 saniyə metr olacaq. Nəticəmiz 2 metr olacaq. Bu hissəni isə narıncı rəngdə edək. 2 metr edəcək və digər hissəyə baxaq. Zamanın dəyişməsi 3 saniyə, daha sonra isə sürətə. Yəni 2 metrə saniyəyə vururuq. Sahəni alırıq. Vahidlərə baxsaq, hər iki halda saniyədə metrləri saniyəyə vururuq. Bu da bizə metr verəcək. 2 + 6 metr və ya 8 metr alırıq. Ümid edirəm ki, sürət təyrisi altında olan sahə və ya sürət funksiyası nə olar olsun, ümumi dəyişikliyi verəcək. Bu halda vait saniyədə metrdir. Əgər sürət əyrisi altındakı sahəni götürsəniz, sürət və ya sürət funksiyası üçün məsafə bu sahədəki ümumi dəyişikliyimiz olacaqdır.